Lağıc İsmailı yolu bağlanıb. Lağıc qəsəbəsi də daxil olmaqla ona yaxın kəndin rayon mərkəzinə əlaqəsi kəsilib. Ərazidə olan əməkdaşımız yolun hərəkət hissəsində xüsusi texnikanın işlədiyini, lakin qaya parçalarının həddindən artıq böyük olduğunu qeyd edib. Yolun yaxın saatlarda açılacağı istisna edilmir. Hazırda İsmailli Lağıc avtomobil yolundayıq. Qeyd edim ki, dağlardan axan iri qaya parçalarının yolun hərəkət hissəsinə tökülməsi səbəbiylə yol hər iki istiqamətə bağlandı. Xatırladım ki, yağan leysan xarakterli yağışlardan sonra bugün səhər saatlarında da məhz söz gedən bu yol bağlanmışdı. Əraziyə ağır texnika və canlı qüvvə cəlb edilərək yol açılsa da təəssüflər olsun ki, hazırda iri qaya parçalarının yola tökülməsi səbəbiylə avtomobil yolu yenidən bağlandı.